Baş prokurorluq insan alveri ilə əlaqədar maarifləndirici video çarxı hazırlayıb. İnsan alverinə qarşı mübarizə məqsədi ilə Baş prokurorluğun mətbuat xidməti tərəfindən maarifləndirici video çarxlar hazırlanıb. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, insan alveri insan hüquqlarının ciddi pozuntusu və cinayətin ağır formalarından biridir. İnsan alverinə məruz qalanlar fahişəlik, məcburi əmək, orqanların çıxarılması üçün istismar edilir. Yaxud insan alverinin meydana çıxan digər formalarına, o cümlədən mütəşəkkil şəkildə dilənçilik, müavinatlarla dələduzluq, ev köləliyi və məcburi nikah kimi hallara cəlb olunurlar. İnsan alveri dünyada bütün ölkələrdə baş verə bilən cinayətdir. O həm milli, həm də transmilli xarakter daşıyır. Birləşmiş Millətlər Təşkilatının məlumatına əsasən, dünyada insan alverindən gələn gəlir təxminən 32 milyard ABŞ dolları təşkil edir. Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondunun hesablamasına görə hər il 1,2 milyon uşaq alverinin qurbanı olur. Aşkar olunan qurbanlar arasında uşaqların faiz nisbəti artmaqdadır. Hər üç qurbandan biri uşaqdır. İnsan alverindən zərər çəkmiş şəxslərə reinteqrasiya dövründə Azərbaycan Respublikasının qanunvericiliyinə müvafiq olaraq dövlət büdcəsi və digər mənbələr hesabına müavinat ödənilir. İnsan alveri cinayətdən zərər çəkmiş şəxslərə insan alverinin ehtimal olunan qurbanlarına və potensial qurbanlarına, xüsusən qadın və uşaqlara yardım məqsədi ilə 152 qaynar xətti məlumat məsləhəti göstərir. Qaynar xətt həftənin bütün günləri 24 saat ərzində yalnız Respublika ərazisində ödənişsiz xidmət göstərir. Dünyanın hər bir ölkəsindən zəyləri qəbul edir.